gedirəm atam da kaytəliyir Ona qoşulur mənəm biraz nitəliyir Səda stüdyo təqdim edir Aranjman Zeynəddin Səda Production Tehmasi представляет Şairimsa gerek deyim nədəndi Əziyyətini donsana yat haramdı Mənim moduma yanan mənim anamdı Arana bir dəqiqə sakit eləyir Evə gedirəm atam da qaynit eləyir Ona qoşulur nənəm biraz nit eləyir Evə gedirəm atam da qaynit eləyir Ona qoşulur nənəm biraz nit eləyir Ona qoşulur